Aleyküm, her vaxtınız xeyir olsun. Aziz dostlar, hürmetli kardeşler, değerli asakallarımız, bir daha her birinizi hoş gördük. Bu günleri bildiğiniz gibi biz yine de tedbirlerimizi devam ettirdik. Hemen olduğu gibi bu günleri de şehidimiz Rahimov Ali'nin şehadet gününden bağlı buraya yığışmışım. Söhbətimi devam edeceğim inşallah, ama istedim ki ilk önce her bir şəxsdən xahiş edilen birinci növbədə şehitlerimizi bir dəqiqəli sükutla yad edelim. Sağ olun aziz nurlar, dostlar. Bu günleri mən indi isə şəhidimiz haqqında qısa da olsa bir məlumat vermək istəyirəm. Şəhidimiz Rəhimov Əli 2014-cü ildə iyulun 31-dən avqustun 1-nə keçən gecə Ağdam istiqamətində Erməni silahlı qüvvələrinin təxribatı nəticəsində başından sınavkaya cülləsi alaraq şəhidlik məqamına ucalar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhadət günü mübarək olsun şəhidim. Mən indi isə sözü vermək istəyirəm. Hazır ya, həm ya, hazır. Buyurun, davam edin. Ben de hamızı salamlayıram, hamıza, kendimize, rayonumuza, hamısına başlayabilir. Əli balamızın şehadet günü Çakmalı Vadiyası helal olmuş. İmam Hüseyin'in mateminle böyle bir üst üste düşür. Çakmalı Vadiyası birinci şahidimiz İmam Hüseyin'dir. Bu baramız özün ictimaiyyətdə, eldə, çətdə çox əxlaqla aparırdı, ədəblə aparırdı, məsid adamıydı. Kərbəla İmam Hüseyin məclisində həmişə iştirak edirdi. Bu İmam Hüseyin'in məktəbindən dərs aldı. Bu şahidlər oradan dərs aldılar, gəlib bu məqam verirdilər. Ədaləti müdafiə edirlər, bərpa edirlər. İmam Hüseyin bütün dünya müsəlmanlarında bir toçka qoyur. Dünyanın axırına qədər o yaşayacaq. Onu bizə təbliğ edirlər. Bizim böyüklərimiz, axsaqqallarımız, dindarlarımız. Bizim də borcumuzdur. Bu şəhidlər onun məsuludur. Çünki burada qeyd olundu, Əli balamızı düşmən, mən də onun cənazəsinə baxmışam, bir neçə yoldaşlar. O alnından alan güllə yarasında şəhidlik məqamına dolmuşdur. O düşmənə üzbəyiz geçmişdi. Alnı açıq düşmənin üzrə getmişdi. Ona görə biz də bu ənənəni genişləndirməliyik. Bunu təbliğ eləməliyik ki,
gələcək nəsillərə bu örnək olsun, çatsın. Çünki biraz qabağa geçsək, Allah rəhmət eləsin, ümumi liderimiz, o da müharibə eləmək istəmirdi. Çox dövlətlərlə, başçılarla danışıqlar apardı. İstəyirdi sülh yolundan bu torpaqlarımız azad oldu. Amma mümkün olmadı. Müzəffər Adil Başkomandan İlham Əliyev cənabları, ümumiyyəm davamçısı, o da çoxlu daxili xarici siyasətlər apardı. Düşmən çox qüvvəli idi. Çox güclü istehkamlar qurmuşdu. Özünə çox arxain idi. Heç bir razılaşmırdı. Bu alınmadı, dözülmə oldu. Biz haqqımız bərpa olmaq lazım idi. Bizim namusumuz qorunmalı idi, torpağımız azad olmalı idi. Biz cəmiyyətdə, xalqda, dünyada başımızı diş tutmalıydıq. Bunu da xalq, Müzəffər Ali Başkomandanın ətrafında birləşərək, Müzəffər ordumuz düşməni şalsarı torpağımızdan qovdular. Ali Başkomandan eyni vaxtı iki məsələni həyata keçirtdi. Həm torpaqlarımız azad elədi, həm şəhidlərimizin qisasını aldı. Ona görə biz xoşbəxtik ki, bax, belə bir dövlət rəhbərinin idarə etdiyi dövlətdə yaşayırıq, Azərbaycanda yaşayırıq, azad yaşayırıq indi. Şəhid olmalıdır, mümkün görür, bu qeyri-mümkündür. Şəhid, biz İmam Hüseyindən örgəndir bizim bu cavanlarımız, əzlərimiz. Torpaq uğrunda, namus uğrunda, azadlıq uğrunda, haqq yolunda hər şeyindən keçdi. Hər şeyindən keçdi. Birinci şəhid İmam Hüseyindir. Sonra da bu şəhidlərdə ondan örnək götürdülər, o məktəbdən dərs aldılar və bu məqama yüksəldilər. Ona görə bu nöqtə nəzərdən hamıza başsağlığı verirəm, hamıza çox sağ ol deyirəm. Gələn qədəmləriniz mübarək olsun. Biri var bizdə, ağsaqqallardan dedi ki, mən Kərbəla vaxtı əgər yaşasaydım, mən gedib imama kömək gəldim. O düz deyir, gedib imama kömək. Dedi, imama kömək eləməsin, gəlir onun məclisində şirək elə, məclisdə gəl, mərasimdə şirək elə. İndi biz bu şəhidlərə bu işi gəlib burada bu tədbiri keçirtmək, bu şəhidlərə gəlib burada, onların ruhu da bizdən razı qalır. Onların valideynləri də bizdən razı qalır. Sağ olsun o valideynlər, o analar, belə bir oğul övlad dünyaya gətiriblər, bəxş ediblər, ictimaiyyətin istifadəsinə veriblər. Bizim 2-ci dünya müharibəsi, 1-ci Qarabağ, 2-ci Qarabağ müharibə iştirakçılarında bizim qadınlarımız, şərq qadınlarımız çox dözümlüdürlər, cəsarətlidirlər. Onlar həyat yoldaşlarını, övladlarını bitirməklə başqa yollara getməyiblər. Oturublar öz balaların, öz övladların tərbiyə ediblər, vətənpərvər ruhunda böyüdüblər. Bizim bu şərq qadınlarında xüsusiyyəti var. Kərbəlada vaqiyasında hamımız bilirsiniz, yəni İmam Hüseyn hər şeyindən keçdi, hamısı şəhid oldu. Zeynəb xanımdan sual elədilər. Sən Kərbəlada nə gördün? Qadına baxı. Atasını itirib, qardaşını itirib, balasını itirib, hər şey şəhid edib. Dedi, sən Kərbəlada nə gördün? Ona sual verdilər. Dedi, mən Kərbəlada ancaq gözəllik gördüm. Çünki haqq bərpa oldu. Haqqı bərpa elədi olar. Bu gün də var. Dünyanın axırına qədər də belə gedəcək. Bizim bu qadınlarımız da ondan dərs aldılar. Biz mətbuatda indi hamımız görmüşsünüz, baxmışsınız, baxmayanlar da eşitsinlər ki, 2-ci Qarabağ müharibəsində bizim elə qadınlarımız, analarımız oldu. Onlar cənazəyə girib öz övladın məzara qoydu. Öz qardaşın məzara qoydu. Dedi, mən sənə ağlamayacaq. Oğul, mən sənə ağlamayacaq. Mən İmam Hüseyin ağlayacaq. Çünki birinci şəhid İmam Hüseyindir. İmam Hüseyin bir üçün nümunədir. İmam Hüseyini sevən, İmam Hüseyini başa düşən insanlar, bax, bu günləri o torpağı, biz o İmam Hüseyini o təbliğatın nəticəsində, onu o vaqiyyən olduğu, nəticə, hadisənin olduğu vasitəsində biz bu torpaqlarımızı azad elədik. Çünki düşmən çox qüvvəli idi. Özünə arxaydı, heç kimi həl qoymurdu.
Ben burada şahitleri ayırmak istemiyorum. Burada şahitler var. Üç müharibənin üçüncü günüydü. İntiqam Abbasov şahitliyi zirvesine kalktı. Çünkü o tankistiydi. O istihkamı yar mescidi koşun rəliyə bilmirdi. O istihkamı yardı. Ve şahitli zirvesine kalkarak koşun başladı ilerlemeye. Ona göre ben hamıza, yani bu şahitlere, onların ruhlarına, onların valideynlerine, hamımızın borcudur ki, ona ehtiram göstərək, diqqət göstərək, qayğı göstərək, onlara bir təsəlli verək. Ona da hamıza, qonaqlarımız da gəldi, yəqin onlara da söz veriləcək. Onlar da öz ürək sözlərini deyərlər. Hamızdan Allah razı olsun, Allah rəhmət eləsin. Sağ olun. Bismillahirrahmanirrahim. Mənə söz verdiyi üçün hamıza təşəkkür edirəm. Şəhidlər haqqında çox danışmaq olar. Quran-ı Kərimdə Allah şəhidlər üçün böyük məqam vermişdir. Quranın Bəqərə surasında Allah Taala deyir ki, şəhidləri ölü bilməyin, onlar dirilər, onlar yaşayırlar. Şəhidlər ölmüyor, şəhidlər dirilər. Allah'ın bizə verdiyi bu şəhidlərə verdiyi məqama baxın, elə siz özünüz buradan bir gözcə götürə bilərsiniz. Çox ölənlər var. Bəyəm gəlib onları burada yad eləyənlər var. Yox, şəhidlərin burada yad olunmasının səbəbi birinci, Allah özü zamin qalıb. Allah deyir, mən onlara zamin qalmışam. Onlar dirilər. Allah rəhlidir, mən bunu deyəcəm. Hər kəs ki, övladın müharibədən yandırıb, vətənin keşiyindən, qorğundan saxlatdırıb müəyyən yollarını. Onlar məhşərin günü peşman olacaqlar. Hər bir şəhidə Allah Taala icazə verir. Öz silahləsinin 15 nəfəri cənnətə dəvət edəcək. Şəhidlərin məqamı çox böyükdür. Marksın belə bir sözü var. Deyir ki, saf beyində ideoloji fikir olar. Bəli, insan saf beyində ideoloji fikir təyin edə bilər, yəqinləşdirə bilər. Şəhidlər hamısı öz məqamlarını əvvəlcədən ölməmişdən görmüşdülər də, bilirdilər də. Mən bir misal olaraq hədisdə olan Abbas haqqında deyərəm. Abbas ölməmişdən qabağa, heç Kərbəla vaqiyasından qabağa öz yuxusunda, röyasında gördü ki, zümrüt quşu 12 əllərini apardı. Deyir, qaçdım onlardır da, qollar mənə lazımdır. Dedi, ya Abbas, bu qollar mənə lazımdır, mənə gərəkdir. Allah sənə uçan qanad verəcək, sən göylərdə pərvaz edəcəklər. Şəhidlər vallahi ölməyiblər. O bizim nəzərimizdə, gözümüzdə bəsirət gözümüz açıq olsa, biz onları görərik. Amma bəsirətimiz açıq deyil, görə bilmirik. Onları yetişdirən analara mən qarşısında baş əyirəm. Onlar gör necə övlətlər yetişdiriblər. Onlar gör nə qədər namuslu, qeyrətli, ölümdən qorxmayan. Mən yenə təkrarlayıram deyirəm. Onlar öz ölümlərini görüblər. Röyalarında, əvvəzən, hər nədənsə onlar biliblər bizə öləcək. Şəhid olanlar, hamısı bilər ki, biz şəhid olacaq. Onlar öz məqamlarını öləblər, ona görə qorxmayıblar. Bizim türk qardaşlarımıza mən misal göstərəcəm. Onların əraziləri çox böyükdür. Məsələn, keçmiş Konstantinopol, indiki İstanbul şəhəri, İzmir, başqa-başqa şəhərlər, onlar hamısı küfürlərin əlindən alınıb. Nə yolla? Cihad yolla alınıb. Cihad yolla alınıb. Onlar özlərində yəqin eləmişdilər ki, bu yolda ölərikdə cənnət vasil olur, şəhid olarıq. Qələbə gələr, qələbə çalarıqsa, yenə də biz yenə qazanmış olarıq. Deməli, insan elə buxtələşməlidir ki, həyatı dərindən başa düşməlidir. Bəzi bizim insanlar deyir ki, ruhdan düşməsinlər. Bəzi məmurlar bunlara yaxşı qiymət vermirlər. Bəzi məmurlar. Bu o demək deyil ki, torpaq elə ona aiddir, onun sahibi. Xeyr, torpaq bizimdir, əhalindir, Azərbaycan dövlətinindir. Biz dövləti qorumaqdan, torpağı qorumaqdan ötürük. Ancaq canımızla, namusumuzla, qeyrətimizlə qorumalıyıq. Biz kimə görəsə gedib müharibə eləmirik, öz qiriyyətimizə, öz namusumuza görə. Mən sizə Ağdam şəhərində olan
müəyyən hadisələrdən sizə canlandırmaq istəyirəm. Eşdiyimi deyirəm. Orada mən bir deməli məclisdə, mərasim məclisində onların mənə dediyini deyirəm. Deyir bizim gözümüzü gəlib bağlayırdılar daşa, divara, ailəmizi gözümüzün qabında təcavüz edirlər. Bu elə hədd adizə ermənilər bizlə elə belə düşman deyil. Onlar elə bir məkir düşmandılar ki, həşdə torpaq iddiası deyil, həmi dini düşmandır. Onlar din düşmanıdır. Qan düşmanıdır. Qan düşmanıdır. Onlar bizim müsəlman milliyinə görə bizi lənət deyirlər. Heç bir millətdə belə bir ailəsinin gözünün qabında təcavüz olunmuyor. Biz əslində 1941-ci ildə Böyük Vətən müharibəsində biz hamımız deyirik ki, nemislər faşistdir. O faşistlər bu hərəkəti eləməyir. Əskər əskərlə vuruşur. Heç kimin namusuna təcavüz olunmuyor. Amma ermənilər bizim təcavüz elərlər namusumuza. Nə olsun ağdam zamanı? Onlar da bizim qardaşımızdır, onlar da bizim bacımızdır, onlar da bizim millətimizdir. Biz hər kəs millət qeyrəti çəkmirsə, o heç öz ailəsinin də qeyrətini çəkməz. Mən yenə təkrar deyirəm, bu şəhidlər anasının qarşısında başlayıram, onlara böyük salam ehtiram edirəm. Onlar bizim heç vaxt unudulmadığımız bir şəhidlərdir. O ölənlər elə belə adi ölənlərdir. Onlar qəhrəmandılar. Onlar bizim kəndimizin ən böyük fəxridirlər. Bizim də kəndimizdə gör necə gözəl oğlanlar, gör necə alicənab insanlar yetirib ki, onlar ölümün pəncəsinə qorxmadan özlərini atdılar. Onlar fikirləşdilər ki, öləriksə cənnətə gedərik, qalarıqsa qələbə salarıq, vətənimiz uğrunda mübariz olarıq. Mən hamınıza başsağlığı verirəm. Şəxsən bu şəhidin anasının qarşısında başlayıram, ona başsağlığı verirəm. Allah onu qalibətə rəhmət eləsin. Mən sözüm hələlik bu qədər. Assalamu aleykum və rəhmətullah və bərəkat. Çox sağ olun, Hacı Yahya əmi, inşallah dayı, mən sizə öz dərin təşəkkürümü bildirirəm. Siz çox sağ olun ki, bu günləri bizə geniş şəkildə məlumat verdiniz. Həm döyüşlər barəsində, həm maarifləndirmə söhbətləri apardınız, gənclərdi maarifləndirdiniz. Bilməyənləri bildirdiniz, başa saldınız və biz sizdən və siz böyüklərdən biz həməşə örnək götürdük. Ona görə biz sizə hər birinizə təşəkkürümü bildirirəm. Mən indi isə sözü vermək istəyirəm. Masaldan gələn qonaqlarımız var. Təşəkkür edirəm ona görə ki, şəhidlərimizə dəyər veribdirlər. Allah razı olsun. Buyurun. Biz təkcə Köçəyli, Masallıxı, Azərbaycanın hər bir rayonu ilə, Aqsaqqal demişdən, hər bir kəndi ilə, o igidləri ilə, qəhrəmanlarına fəxr eləməli. Bu günləri bizə Yahya keçmiş bizim iş yoldaşımız, Yahya ilə uzun müddət bir yerdə işləmişik, qardaşı ilə. Bizə dedi ki, bu günləri Əli balamızın bu günləri ad günüdür. Biz özümüzə, məsəlsin, vaxt tapdıq, nəyin bağısını olursun bir yerdə, Əl-Məmməd Elixan dedi ki, hökmən biz gedməliyoruz. Allah onun və o şəhidlərin, kəndisinin bütün şəhidlərin ruhunun qarşısında baş əyirik. Allah onları qəni-qəni rəhmət eləsin. Şəhidlər ölməz. Bəli, ona görə deyiblər ki, bu yaxında mən bir məclisdə idim, İmam Hüseynidir, qanına bələşib onların qanı. Şəhidlər ömrü həmişə bizlə canlıdırlar, onların ruhu bizlə yaşayır. Köçəli cəmatına bir söz demək istəyirəm. Sizin elə bir burada masalıda bir nümayəndöz var, Yahya Mirzəyev. Sizin kənd barədə, o da həmişə ağız dolusu biz oturanda danışır. Sizin şəhidlər barədə, aqsaqqallar barədə, ağbircələr barədə. Hamıza minnətdarım, Allah qəni-qəni rəhmət eləsin. Allah kəndizə, elizə, ovuza bir daha belə qiyamət göstərməsin. Biz qələbə çalmış bir xalqın oğluyuq. Başda Prezidentimiz İlham Əliyev olmaq şərti ilə Arif Başkomandan və hər bir üzrə minnətdarıq, çox sağ ol deyirik. Allah canına, o gün olsun burada o şəhərdən rəhmətə gedənlərin, yəni
onların balalarının, kardeşlerinin toyuna bizi davet edersiniz. Biz o toylara gelin. Başa erin. Sağ sağ olun. Olanın ruhu karşısında başa erin. Bütün valideynlerine, her bir evlatlarına, bugünkü hoşbeytli günde bize bahşettiklerine göre olanın ruhu karşısında başa erin. Çok sağ olun. Şehitlerimize boşluk, şehitler bizim yüreğimizdir, bizim canımızdır. Allah rahmet etsin şehitlerimiz. Şehitlerimiz, Allah rahmet etsin. Çok sağ olun. Rahatlık bu günleri biz fəxr edirik ki, bu günleri bizim belə kardeşlerimizin sayesinde her birimiz rahatlık. Mən şehidimizin yakınlarına, anasına, bacısına başsağlığı verirəm. Allah rahmet eylesin şehidimizi deyirəm. Siz de rahat olun deyirəm. Ona göre ki bu günleri bizim kardeşlerimizin qanı yerdə kalmadı. Bu günleri düşməndən biz qisasımızı aldıq. Və bizim Ali Baş Komandamızın uzaq görən siyaseti nəticəsində və Azərbaycan ordusunun sayəsində və şehid kardeşlerimizin sayəsində bu günleri bəli biz düşməndən yetərincə qisasımızı aldıq. Necə ki, Ali Başkomandamız dəfələrlə vurğulayıb ki, düşmənə elə bir zərbə vurduq ki, düşmən çətin bir daha ayağa qalxsın. Xeyriyyə fondu haqqında mən istəyirəm ki, çox üzr istəyirəm, məlumat verəyim. Bildiyiniz kimi, əziz tamaşaçılar, əziz sosial şəbəkə izləyiciləri, mən sosial şəbəkə izləyicilərini salamlayıram. Mən öz xalqıma dərin təşəkkürümü bildirirəm. Bizim mediada, sosial şəbəkədə bizə xalqımız çoxlu dəstək olurlar. Bildiyiniz kimi biz Köçəkli kəndinin gəncləri olaraq kəndimizdə xeyriyyə fondu yaratdıq. Daha doğrusu bunun təşkilatçı rəhbəri Mirzəyev Ruslan Yayhaoğlu idi. Ruslan müəllim kəndimizdə elə bir iş gördü ki, elə bir fəxirli iş gördü ki, biz şəxsən mən bir kənd sakinim kimi, bir gənc nəslinin nümayəndəsi kimi fəxr edirəm, qardaşımıza təşəkkür edirəm. Kəndimizdə xeyriyyə fondu yaradıldı və xeyriyyə fondunun 35-40 nəfərə yaxın üzvü var. İstəyirəm ki, bunu tamaşaçılarımız bilsin, ona görə bunları söhbət edirəm. 35-40 nəfər üzvün hamısının maddi və mənəvi köməkliyi ilə eyni zamanda kəndimizin aqsaqqallarının bizə göstərdiyi böyük ehtimadı və maddi dəstəkləri ilə biz kəndimizdə, əziz iştirakçılar, əziz tamaşaçılar, gördüyünüz kimi kəndimizdə bu cür abidə kompleksi tikdik, yaratdıq. Və eyni zamanda çoxlu xeyriyyə işləri kəndimizdə görmüşük. Şəhidlərimizin məzarı üzərində bayraqlar uzatmışıq. Kəndimizdə məscidin həyətində abadlıq işlərinin görülməsi və eyni zamanda həmin o yığılan pullarla deyirəm. Amma məsələn o üzvlərin hər biri elə kasıb qardaşlarımız var ki, Allah canlarına dəyməsin. 1 manat da olsa ayda fonda köməkli göstərilir. 1 manat da olsa. Adam var 5 manat, 10 manat, 15 manat və digər kənd sakinləri. Bunun sayəsində bəli biz belə bir işlər görürük və eyni zamanda kəndimizdə xəstə insanlar var, xəstə uşaqlar var, başsız ailələr var, kasıb ailələr var. Biz həmin fonddan yığılan puldan müəyyən qədər həmin şəxslərə köməkliklər edirik. Valla fəxr eləyəsi bir şeydir. Mən bundan fəxr eləyirəm. Mən fəxr eləyirəm ki, bu kəndin sakiniyəm. Mən fəxr eləyirəm ki, xeyriyyə fondun üzvüyəm. İnşallah ümid edirəm ki, yeni həftələrdə, yeni illərdə biz fəaliyyətimizi daha da geniş inkişaf etdirəcəyik və bizim inşallah yaxın vaxtlarda məlumat vermək istəyirəm ki, geniş bir şəkildə layihəmiz var. İnşallah hələ ki, sir olaraq onu saxlayıram. Gələcəkdə fondumuz inkişaf eləsə, kəndimizdə böyük bir layihə var. Yəni Azərbaycan ölkəsi səviyyəsində böyük bir şəkildə inkişaf edəsi və layiqli İnşallah göstərilən bir layihə olacaq inşallah. Mən indi isə sözü vermək istəyirəm seyidimizə, ağamıza. Ağamız bildiyiniz kimi xeyriyyə fondunun sədridir. Ağa buyur, sən də öz münasibətini bildir inşallah.
Çok sağ olun. Ben söz verdim. Allah şehidimize rahmet eylesin. Allah yakınlarına sabır versin. Şehidler belli, başımızın tacıdır. Ağzımız güzel vurguladı. Gelen qonaqlarımıza salam bayram. Çok sağ olun, dikkatiniz için teşekkür ederiz. Allah sizden razı olsun. Bütün gelen kardeşlerimize hoş geldin deyirik. Qadamlarınız mübarek olsun. Valla deyilsin sözler hamısı deyilir. Allah rahmet eylesin. Mən indi isə sözü vermək istəyirəm ilahiyyatçı Heydərli qardaşımıza. Çox üzr istəyirəm. Sözü vermək istəyirəm. Bildiyiniz kimi şəhid ailələri burada əyləşibdirlər. Şəhidimizin anası, bacısı əyləşibdirlər burada inşallah. Mən sizə sözü verirəm. Sizə söz vermək istəyirəm və sizə öz dərin təşəkkürümü bildirmək istəyirəm. Mən sizin qarşınızda baş əyirəm. Hörmətli anam, əziz anamız. Əllərinizdən öpürəm ki, bizim Əli kimi qardaşımız, igid bir oğlan, bir qardaş dünyaya gətirmişsiniz. Əlinin haqqında bayaq qısa mən məlumat verdim. Əli Ağdam zonasında hörmətli iştirakçılar elə bir sücayətlə əsgər olaraq iştirak edibdir ki, və düşmən təxribatı böyük bir şəkildə qarşısını aldı. Həmin əsgər yoldaşlarla birlikdə düşmənin elə birini sındırıbdırlar ki, onları elə bir zərbə vurublar ki, onlar bir daha ayağa qalmayıblar. Bunu biləsiniz, Ağdam zonasında olub 2014-cü ildə. Ona görə mən sizə təşəkkür edirəm. Buyurun. Uşaqdan böyüdə, hamı bilir, salamlayıram, hoş geldin deyirəm. Bir ana kimi, bir şəhidin anası kimi hamımıza bir hörmətimi bildirirəm. Çox sağ olun ki, bu cür şəhidlərə hörmət edirsiniz. Allah sizə razı olsun. Mənim balamı yad edirsiniz. Mənim balam hamının balasıdır. Özünüz bilirsiniz, mənim demək lazımdır, artıqdır. Əli də elə uşaq idi, atıya, anıya, o qədə bağlı, o qədə hörmət. Acıya, böyüyə, kiçiyə, o qədə özünə hörmət qazanmışdı ki, mən elə onu o qədər bilmirdim. Deyirdim münasibəti ki, ama mənə də belədir. O qədər mənə bağlıydı. Amma onun qismətində beləncək var imiş. Alnına yazılmışmış. Halalı olsun. Mən qədər zəhmət çəkmişəm. Halalı olsun balamın. İmam Hüseyinin nöşəri olsun. İmam Hüseyinin kənizi olsun. Bu qədər nə deyə bilərəm? Bir ana kimi sözüm yoxdur, hamısı deyirsiniz. Verirəm, bacısını. Xoş gəlibsiniz, hamınızı salamlayıram. Gələn ayaqlarınız var olsun, Allah sizdən razı olsun. Əlbəyizə çox sağ ol deyirəm. Minnətdaram, həqiqətən şəhid bacı olaraq. Həqiqətən çox sağ olun. Bütün şəhidləri yad edirsiniz, mənim də qardaşımların içində. Həqiqətən çox sağ olun, Allah sizdən razı olsun. Çox sağ olun. İstəyirəm, Loğman qardaşımızdır, Rüyal qardaşımızdır, Hilaldır, Muraddır, Əlidir. İnşallah sizin də sözlərinizi işitmək istəyirəm. İnşallah İlçin qardaşımız, təşəkkür edirəm, musiqidə həməşə bizə dəyər verirsiniz. Maqsud qardaşımızdır, çox sağ olun, sizə dərin minnətdarlığımı bildirirəm ki, həməşə inşallah burada gəlib əziyyət çəkirsiniz. Çox sağ olun. Söz verəcəyiz ora. Döyüşlərimiz hər şeyi dedilər. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Çox sağ olun. Mən xüsusilə vurğulamaq istəyirəm, Rüyal qardaşımız şəhid qardaşıdır, Hilal Murad qardaşıdır da şəhid qardaşlarıdır. Ona görə inşallah bunlara söz verdiyim və sizin sözünüzü işitmək istəyirik. Buyurun. Axşamınız xeyir olsun. Hamıya xoş gəlirəm. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Onların huru qarşısında baş əyirəm. Allah qazilərimizə can sağlığı versin. Qalan əsərlərimizə Allah tələb bu məhərəmi şahidini istəmişəm. Öz qənətin, öz qorusun, İmam Hüseyin xatirinə, hamısı anasının, bacısının sağ salamat önünə qarşısın. Çox sağ olun. Mən də bütün gələnlərə öz minnətdarımı bilirəm, xoş gəlin deyirəm, əziyyət çəkiblər şəhidimizin qəlb məqamına.
şəhidimizin anası, bacısı buradadır. Onlara da öz minnətdarlığımı bildirirəm. Bizim o şəhidimizlə fəxr edirik. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Şəhidlik gözəl şeydir. Kimsə istəsə də şəhid olsun. O şəhidlik qismət olmur. Ya Allah seçə ki, o insan layiq ola şəhidliyə, şəhid ola. Allah bu şəhidlər rəhmət eləsin. Bunlar şəhidliyə layiq övladdır. Bunlar istədiyi zaman, istədiyi söz deyiblər, istədiyi torpağı alıblar. Millətə, ondan cəmiyyətə layiqli övladdılar. Hamısının qarşısında baş əyirəm bütün şəhidlərin. Allah valideynlərinə səbir versin, canları sağ olsun. Özlərində Allah qana qana rəhmət eləsin. Çox sağ olun, Elşən qardaşınız. Allah əli qanrı, bizi rəhmət eləsin. Allah şəhidlərimizi rəhmət eləsin. Mən də hər kəs salamlayıram, hər vaxtınız xeyir olsun. Masaldan xüsusi gələn qonaqları salamlayıram. Əslində, mən ürəyimdə çox sözlər var danışmağa, amma məclisin əvvəlində hacı çıxış elədi, demə olar ki, bir yer qalmadı danışmağa. Masaldan qonaqlarımız öz növbəsində çıxış elədi. Biraz böyüklərin yanında çıxış eləmək çətindir. Biraz da həm də şərəflidir, əlbəttə. Həm də şərəflidir, qürur vericidir. Mən biraz səmimi olaraq sağlam tənqidçiyə çıxışımda haradasa bir tənqidə yer verərdim, ancaq bu dəfə məsələr görmürəm. Nəsə məni içimdə məcbur edir. Allah şəhidimizə rəhmət eləsin. Şəhidlərimizə Allah dəyər versin. Bizim üzərimizə düşəndə biz də öz borcumuzu, biz şəhidlərimizdən halallıq istəyirik. Öz borcumuzu yerinə yetiririk. Kiçik də olsa Allah bunu alilərdən qərar versin, qəbul eləsin. Kəndimiz böyükdür. Bizim bu günləri kəndimizdə hüzur var. Başqa kənddədir. Yəni, kənd sakindir, başqa kənddə rəhmət edib. Ona görə onu da nəzərə alaq ki, kəndimizin bir çox qismi həmin hüzurdə iştirak edirlər. Bizim kənd dindar kənddir. İmam Hüseyin aşıqları var bu kənddə. İnşallah onlar da gələrlər. Vaxta gələrlər. Çünki yaxşı işlərdə deyində bir kəlam var. Yaxşı işlərdə yarışmaq lazımdır. Tələsmək lazımdır ki, yaxşı işlərə inşallah biz də çataq. Allah şəhidlərimizə rəhmət eləsin bir daha. Allah hamımıza səbir versin. Yaxınları ilə biz hamımız şəhidlərin yaxınlarıyıq. Allah Azərbaycana səbir versin. Masallıya səbir versin, bəli. Allah gələn qonaqların da canını sağ eləsin, kənd cəmatının da canını sağ eləsin. Canları möhkəm olsun ki, inşallah belə iştirakçılarda davam eləsinlər. Çox sağ olun. Bir daha Allah rəhmət eləsin. Amin. Amin qardaş. Mən indi isə sözü vermək istəyirəm. Gənclərdən şeiri olanlar var. İlgündən Zəhra balanı dəvət edirəm. İnşallah buyursunlar. Ələ adı ilə böyüyüb başa çatdın dayı. Adın layiqli oldu vətən uğrunda. Sən şəhid zirvəsinə ucaldın. Biz səninlə qürur duyuruq. Sən bizim fəxrimizsən dayı. Nənəm sənin yolunu gözləyirdi, sənə toy düyün etmək istəyirdi. Axı nənəmin arzusu var idi, nənəmin arzusu ürəyində qaldı. Bircə dəfə üzünü görə bilmədiyim, adını eşidib fəxriləndiyim dayım. Bir dəfə sığal çəkəydim başıma, elgün balam deyib alardın qollarına. Dayısız yaşamağa çox çətindir dayı, dayısız yaşamağa çox çətindir dayı. Senin yokluğun
Sağ olun, gözəl balalar, çox sağ olun. Allah sizi saxlasın. Mən xatırlatmaq istəyirəm ki, bu gözəl balalar Rəhimov əlinin şəhidimizin batış uşaqlarıdır, əziz izləyicilər. Sağ olun. Başımızdan mən xahiş eləmək istəyirəm ki, şəhidlərimizi yaxından ekrana alsın, şəhidlərimizi xalqımıza tanıtdırmaq istəyirəm. Orucov Gülseyn Nəbioğlu. Allah rəhmət eləsin şəhidimiz. Şamiyev Fəttah Ümmətoğlu. Allah rəhmət eləsin şəhidimiz. Abbasov İntiqam Yavəroğlu. Allah rəhmət eləsin. Rəhimov Sərhəddin Yadullaoğlu. Rəhimov Əli Fətilloğlu. Allah rəhmət eləsin. Yaqubov Ceyhun Sabiroğlu. Əziz şəhidlərim, sizin qarşınızda baş əyirəm. Allah sizə rəhmət eləsin. Bayrağım qalxalanacaq, millətim əlağa qalxacaq, İgid oğullarım şəhid olacaq. Qorunur torpağın sənin ey vətən, qorunur torpağın sənin ey vətən. Ya Muhammed, ya Ali, mərd oğullar irəli, mətin addımlarla irəli, düşmən məğlub oldu, sınmışdır beli. Çox sağ olun, var olun. Mən Heydərli qardaşımızı axıra saxladım, özürlə səbələ onun üçün axıra saxladım ki, qardaşımız ilahiyyatçıdır, vurguluyum. Bu günləri bəli, gözəl, dəyərli, mübarək günlərimizdir. Məhrəmli ayının səhv eləmirəmsə, üçüncü günüdür, qardaş. Mən sizi dəvət eləmək istəyirəm başqa dönəm. Qardaşımız gözəl dini sözlərə, məqamlara toxunacaq və inşallah Roza da deyəcək inşallah. Buyur, qardaş. Hələ gəlməyib, qardaş. Allah sizlə, şeyhan, racim, çox sağ ol, yaşan qardaş. Minnətdaram. Əvvəldən mən bura gələn hər kəsi salamlayıram. Allahın salamı və rəhməti olsun inşallah hər birinizin üzərinizə. Hə, biraz səs verginə səs yox deyim olar ki. Ya Allah. Bismillahirrahmanirrahim. Əuzu billahi minəşşeytanirracim. İnşallah mən əvvəlan şəhidlərimizin bu cürki ziyarətinə bir cəm olmuşuq. İstəyirəm bu şəhidlərin ziyarətinin fəziləti haqqında məlumat verim. Bəli, buyurur ki, Peyğəmbərdən hədis var. Bir şəhidin adın bir daşın üstünə həkk eləyəsən, o bir ay orada qala və kimsə onu gələ sonra silə, o bir ay qalmağına görə Allah sənə dünyada izzət sözü verir. Bu birinci məsələ. İkinci məsələ nədir? İkinci məsələ budur ki, Allah Qur'an-ı Kerimdə Bəqərə Suresinin 154. ayəsində və həmçinin buyurur ki, Ər-Rəhman Suresində. O ki, namazı bizə necə tapşırır, xumusu bizə necə tapşırır, zəkəti bizə necə tapşırır, buyurur ki, şəhidlər də o cür bizə tapşırır. Necə ki, buyurur ki, namaz sizin boynunuza vacib nazil oldu, Quranda gələn hər bir ayə sizlər onu buyurur ki, icra eləməkdə sizlərin üstünə vəzifə gəldi ki, həmin ayələri buyurur ki, icra eləməkdə. Məsələ burasındadır ki, şükür olsun Allaha və həmd olsun ki, yəni bu cür yer ərsiyə gəldi, Allahın köməkliyinlə ərsiyə gəldi və həmçinin kəndimizin cəmaatın əlinlə, yəni bu cür ki, ərsiyə gəldi. İnşallah mən istəyirəm ki, bir şeyə toxanam ki, vallahi mən istəyirəm ki, bunu açıqlayım. Yey, 2 ildir. 2-ci ildir ki, bu şəhidlər abidəsi belə deyək ki, ərsiyə gəlib və şükür olsun, həmd olsun Allaha. Mən özüm bəzi insanlardan da soruşdum, bu qrupda olan bəzi qardaşlardan da soruşdum. Bizə bu işi başlamağa and olsun Allahın təkliyinə deyirəm. Mən öz adımdan deyirəm ki, Allah tərəfindən ilahi bir işarə gəldi.
İşte Hər Ruslan müəllim mənə bu sözü deyəndə mən getdim evdə qaldım tərəddüd içində. Dedim ilahi biz bu boydan ha bu işdir. Söz yox müəllimə orada bildirmədim. Amma fikirləşdim ki ilahi bu boydan ha işdir. Biz bunu hansı maddiyyətdən, nəydən ərsiyə gətirəcəyik? And olsun Allahın təkliyinə deyirəm. Həmin gecə gəldim mə işarə gəldi və həmin bu şəhidlərin əlindən. Bu abidə tikilib başa gələnə qədər hər gün mən o şəhidləri yuxuda görürdüm. Hər gün. O cür günün altında biz müəllimlə gəzirdik, yayın o cür nə cırramaz tisin altında. Amma o gün, o isti bizə həz verirdi. Həmd olsun Allaha və şükür olsun Allaha ki, biz bu cür bir yer bizə nəsib oldu. Ki bu minillər boyu burada qalacaq. Bəli. İnşallah bugün məhərrəmli gayın inşallah üçüncü günüdür. Bugün ki Əhl-i Beytin çətin günləridir. Məxsusən Əhl-i Beytin gülü, Əhl-i Beytin nuru, Əhl-i Beytin çırağı. Necə ki Peyğəmbər buyurur ki, sən Əhl-i Beytin çırağısan, ya Hüseyn. Sən Əhl-i Beytin gülüsən, ya Hüseyn. Sən mənim ümmətimin nicadısan, ya Hüseyn. Bir vaxt zaman gələcək ki, əsrlər boyu səni unudulmayacaqsan, ya Hüseyn. Hər il, il bə il daha çox sənin şənin artacaq, ya Hüseyn. Sən mənim ümmətimin nicat yerisən, ya Hüseyn. Buyur ki, Peyğəmbərə ayə nazil oldu. Ayə nazil oldu. Mən bunu 2 il bundan qabaq danışmışam, amma bundan qısa danışacağım, tam onu hamısını danışmayacağım. Buyurur Peyğəmbərə ayə nazil oldu. Peyğəmbərə ayə nazil oldu, elə bir ayə idi ki, buyurur ki, qapını bağladı, girdi içəri. Peyğəmbər elə şiddətlə ağlayırdı, buyurur ki, hər kim gəldi qapını döydü, açmadı. Səlman gəldi qapını döydü, açmadı Peyğəmbər. Hanım Zəhra gəldi qapını, buyurur ki, döydü. Amma ki, Peyğəmbər qapını açmadı. Həzrət Əli gəldi, qapını döydü şiddətlə, buyurur ki, Peyğəmbər qapını açmadı. O ki, buyurdular ki, neyniyək? Buyurur ki, Həzrət Əli öz imamətinlə fikirləşdi. Bunun bir həlli yolu olmalıdır ki, Peyğəmbər bu cür ki, şiddətlə ağlayır, Peyğəmbərin ağlamağına bunların sümükləri sızıldayır ki, biz neyniyək ki, Peyğəmbər aram olsun. Buyurur ki, dedilər, buyurdu ki, bunun bir həl yolu var. Biz Hüseyin'i aparmalıyıq Peyğəmbərin qapısına. Buyurur ki, necə ki gəlinlər qapını döydü. Buyurdu ki, qızım Zəhra, sənə demədim ki, mən qapını döymüyüm. Məgər mən bu ayiyə əsasən mənim belim sınmasın neynəsin. Mən bu ayiyə əsasən gözümdən bu cür yaşaqmasın neynəsin. Necə ki, Peyğəmbər şiddətlə deyir ki, qızım Zəhra, uzaqlaş qapıdan. Necə ki, buyurur ki, Hüseynin səsi gəldi, uşaq idi Hüseyn. Hüseynin səsi gəldi, baba, mənəm, mən Hüseynəm, əzizinəm. Buyurur ki, Peyğəmbər gəldi, qapını açdı. Peyğəmbər gəldi, qapını açdı və Hüseyni bastı bağrına. Hüseyni bağrına bastı və Peyğəmbər aram oldu. Peyğəmbər aram oldu və o Hüseyni gətirdi, o balaca əllərin qaldırdı bürükü göy aləminə. İlahi, bu ayə ki sən nazil eləyibsən, bu ayə mənim belimi qırır. O ki, hansı ayə idi? Bürükü o ayə ki cəhənnəm ayəsi idi ki, insanlar günahlarına görə necə cəhənnəm odunda yanacaq? Bizim dərdimizdən o cür ki şiddətlə ağlayırdı. Buyurur ki, Hüseynin əllərin qaldırdı səmaya. İlahi, İlahi, mən deməmişəm ki, Hüseyn əzizdir. Bunu sən deyibsən. İlahi, mən demirəm ki, Hüseynin məqamı bu cürünə, ali məqamdan. Bunu sən deyibsən. Mən deməmişəm ki, İlahi, mən əlini gətirmədim ki, Zəhranı gətirmədim ki. İlahi, mən Hüseyni gətirdim. Axı sən buyurubsan ki, Hüseynin fəziləti barədə.
Bunu ki hədis var ki aya nazil oldu. Ya Peyğəmbər aram. Nə dedi Peyğəmbərə hansı aya gəldi? Buyurdu ki mən Hüseyni şəfayət qərar verdim sənin ümmətinə. And olsun Allaha. Hüseyn bizə şəfayət qərar verilib. Bu şəhidlərimiz və digər şəhidlərimiz, baxın sosial şəbəkələrə, baxın görün ki bizim şəhidlərimiz şəhadətindən bir neçə gün qabaq onun dilində olan zikir nədir? Ləbbeykə ya Hüseyn. Onlar bir anlıq olsun belə gözlərin qırpmadılar. Niyə? Buyurdu ki mən Hüseynin yolun gedəcəm. Bu günləri insanlar istəyirlər bunu aradan götürələr. Peyğəmbər o cürlə ki buyurur ki ağlayırdı, Peyğəmbər qəşk elədi. Həzrət Əli gəldi qapmasa bilmədi. Ən əziz sahabələri gəldi qapmasa bilmədi. O Peyğəmbər ki İmam Hüseynə görə qapmaqdı, məşhur hədisdir. Bunu aradan götürürlər. Görür İmam Zaman. Biz özümüzü haradasa sübut eləmişik deyə mən bunu danışıram. Düzdür müəllim, 2 il bundan qabaq danışmırdım ki. Biz hansısa qapılara gedəndə cürbəcür sözlər deyirdik. Amma başımızı salırdıq aşağı çıxıb gedirdik. Deyirdik ki, neynək, vaxt olar, zaman olar, biz özümüzü sübut eləyərik. Haradasayı bu qədəyə çox yox, bu qədə özümüzü sübut eləmişik deyə bunları danışıram. Allah keçsin günahımızdan. Bu günlər elə bir günlərdir ki, buyurur ki, Ramazan ayı gələr, xəstəsən, Allah deyir, üzürlüsən. Hə? Var dövlətin yoxdur, nə deyir Peyğəmbər, deyir, xumusdan azadsan, zəkatdan azadsan, hər bir şeydən buyurur ki, hər şeyə yol qoyur, amma Əhl-i Beytə məhəbbət eləməkdə yol qoymuyor. Əhl-i Beytə məhəbbət eləməkdə yol qoymuyor. Çox gözəl oldu elə, mən özüm də dedim ki, bu axıra qalım ki, inşallah burada belə deyə də kimisə haqqına girməyir. Bu tam şəkildə, sərbəst şəkildə, yəni insanlar da görsün ki, bu söhbətlər belə deyə sözün axırındadır. Videonun axırındadır. Mən istəyirəm ki, bu əziz gündə, bu matəm günündə 124 min peyğəmbər bugün matəm saxlayır. Bunu gedin rozaxanlara ant verin. Mən deməyəcəm. Gedin bunu tanıdığı rozaxanlara ant verin. Mən bu sözü deməyəcəm. Gedin ant verin, soruşun. Ki siz roza deyəndə nə görürsünüz? Bir dənə bunu soruşun, sizdən xahiş edirəm. Ant verin, soruşun. Tanıdığınız rozaxanlar ki var. Allah ruhların şad eləsin ölənlərin, qalanlarına da inşallah bərəkətli ömür versin. Bugünkü günlərdən o gündür ki, buyurur ki, hər şeyə Allah yol qoyub, ancaq bu günlərə yol qoymuyub. Hansı halda, bax, can verən insan da olub, görmüşəm. Çox can verənlərin yanına getmişəm başın üstə, görmüşəm. Can verən insan da yanında bir də həməni çağırıb belə, istəmirəm adını çəkim. Məni çağırıb belə, deyib, qısa da olsa bir söz dinən. Mənə bir söz dinən İmam Hüseynlə. Mən bir elə istəmişəm ki, bir də hədiyəm ki, Əs-salamu əleykə ya Əbdullah, görmüşəm gözlərindən yaş qalmayıb. Bu şəhidlərin ruhuna and olsun ki, üstündən 2 dəqiqə sonra dünyasını dəyişir bu adam. Bax, Hüseynçinin şəhadəti budur. Ya Allah, Bismillahirrahmanirrahim. أعوذ بالله من الشيطان الرجيم السلام عليك يا أبا عبد الله السلام عليك يا ابن رسول الله Ağacan bizlər ki o gündə olmadıq İnşallah ki sən buyurubsan ki onlar iki mənə göz yaşı tökəllər Onların hər göz yaşı bir dərya olar. Və yaxud da ki, onlar ki, mənim əhvalıma kövrəliblər, buyurur ki, vallahi, o kövrələnlər qiyamət günündə kövrəlməz. İnşallah.
Bismillahirrahmanirrahim. As-salamu aleyke o namətlər ki başın üstə gəlmişdir ora qədər buyur ki Əbəlfəz Allah ona möhlət verdi dedi ilahi sən ki məni Babil həvaiz qərar verdin Hüseynimi görməmiş məni şəhadətə getirmir ilikdir o ana gəlin Əbəlfəzin başı üstünə Əbəlfəzin deyə gözlərinə o qədər qan dolub bilə bilmək ki, gələn kimdir amma bunun başının üstündə gələn İmam Hüseyindir elə heydir ay Allah səni and verirəm bu ağamın hürmətinə məni Hüseyni görməmiş dünyadan aparma elə ki buyurur İmam qədəm qədəm gəliyəm Əbəlfəz mağa buyurur, səvr elə, səvr elə, qoyağam gəlsin, qoyağam gəlsin. Bu sözü düşün ki, İmam Hüseynədir, səvr elə, qoyağam gəlsin, sonra kəsin. Başımı vurun nizələrə Allahu Ekber Səbr elə gələn səni Allah səbr elə səni əslər insan səbr elə səbr elə səbr elə Hüseyin ağa belə baxır belə yana yana de əbən Xudaya xudabənd aləm səni and verirəm izzətim və qudrətin xatirinə Xudaya xudabənd aləm onlar ki bizlərə həm yoldaş oldular onlar ki bizlə bir oldular Xudaya xudabənd aləm o zaman heç qiyamət məhşərdən danışanda özün belə həyəcanla danışsan Quranda o necə bir şiddətli bir qorxulu bir
korkulu bir divandı. İlahi Xudaya Xuda bəndi aləm. O gün ki bütün gözlər ağlayacaq buyurub sanki, o gözlər ki haq yönündə ağlayar, onlar ağlamaz o gündə. Xudaya Xuda bəndi aləm, onlar ki bizlərə həmrək oldular, onlar ki bizlərə yoldaş oldular. Xudaya ağlatmayasan gözlərin qiyaməti məhşərdə ya Allah. Xudaya Xuda bəndi aləm, bu şəhidlərimizi inşallah şühada ilə məhşur eyləyəsən ya Allah. Xudaya Xuda bəndi aləm, qiyaməti məhşərdə Muhammed və Ali Muhammedin şəfayətin üstümüzdən bərqərar eyləyəsən ya Allah. Assalamu aleyküm ve rahmetullahum ve berekatuhum. Allah kabullesin, Allah köməyiniz olsun, Allah sizi var eləsin. İnşallah bura gələn məxsusən hər kəsə, məxsusən axsaqqallarımıza və qonaqlarımıza və şəhid ailəsinə, hər kəsə öz minnətdarımı bildirirəm. İnşallah Allah sizi dünyadan ahirət evinə köçəndə, valla söz yox, burada axsaqqallarımız var. İnşallah onlar böyüklük eləyərlər və məni bağışlayarlar ki, mən onların yanında cəsarət elədim. Mən istəyirəm ki, bir şey çatdıram ki, vallahi bizim məclislərimizin ziynəti bizim axsaqqallarımızdır. Axsaqqallarımız bizim məclisimizin ziynətləridir. Buyurur ki, bəli, cavanlar da məclislərimiz ziynətdir, amma ki, buyurur ki, Allah heç bir buyurur ki, bir diyarı, bir kəndi, bir şəhəri buyurur ki, böyüksüz eləməsin. Amin. Assalamu aleyküm və rəhmətullahın və bərəkatı. Allah razı olsun sənə. Bir dənə söz deyəsin, inşallah Kərbəla cavab buyur. Kərbəla hər dəfə bizdən incəyir, söz verə bilmirik. İnşallah şəhidlərimiz haqqında bir iki kəlmə də olsa. Salamu aleyküm, hoş gəlibsiniz. Allah əli rəhmət eləsin, axır qəmi olsun. Çox sağ ol. Sağ ol. Çox sağ ol Kərbəla. Tədbirimiz inşallah gözəl keçdi. İnşallah imam sabah versin. Allah hər birinizdən razı olsun. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Çox sağ olun, var olun, hörmətli qonaqlarımız, ziyalılarımız, ağsaqqallarımız. Biz sizə bir daha özlərin təşəkkürümüzü bildiririk. Həməşə sizi inşallah Allah böyüklükdən əsir eləməsin və sizi bu tədbirlərdə həməşə birinci növbədə, birinci başda inşallah görmək istəyərdik. Çox sağ olun, var olun, tədbirimiz sona çatdı. Qaytarar, qaytarar Səndən təsəlli Bir zabit mundiri Bir cüt ulduzlu Aylı pagonlar Səndən təsəlli Bir zabit mundiri Bir cüt ulduzlu Aylı pagonlar Ay ver mənə Cənab leytinan Ay ver mənə leytinan Xoş müjdəli Bir savaşdan Ay ver mənə leytinan